Mən Gəncədə su qıtlığı ilə əlaqədar yaranmış gərgin vəziyyətlə bağlı hökumətə müraciət etmək istəyirəm. Yay fəslinin gəldiyi cəmi 10 gündür, amma Gəncədə artıq ağacların payızıdır. Susuzluqdan yanan ağacların yarpaqları tökülür. Xəzəli küçələrdən yığışdırıb qurtarmaq olmur. Körpə fidanlarla yanaşı 100-150 il yaşı olan Gəncə çinarları da quruyub məhv olur. Bunu Milli Məclisin iclasında komitə sədri Musa Quliyev deyib. O bildirib ki, bir çox məhəllələrdə evlərə gündə cəmi 2 saat su verilir. Gəncənin qədim kəhrizlərini və arxlarını sıradan çıxartdılar ki, şəhərin su kanalizasiya sistemi yenidən qurulur. 2011-ci ildə Azərsu ASC-nin başladığı layihənin indiyədək cəmi 42% icra olunub. 200 milyon avrodan çox vəsait xərclənməsinə baxmayaraq nəticə yoxdur. Əslində nəticə var. Qazıq-qazıq küçələr, gündə bir küçədən partlayıb dağılan keyfiyyətsiz qurulan kanalizasiya xətləri, su qıtlığı və əhalinin narazılığı. Ən acınacaqlı nəticə isə odur ki, həmin layihə vəsait çatışmazlığı səbəbindən bu ilin 1 yanvar tarixindən dayandırılmışdı. Bu, xalqa və dövlətə qarşı cinayətdir. Musa Quliyev Hesablama Palatasına da səslənib. Bu layihənin maliyyə təminatının məqsəd yönlüyünü araşdırın. Mən Respublika Prokurorluğuna müraciət edirəm. Yoxlayın, aydınlaşdırın, bu layihə nə qədər səmərəli və keyfiyyətli icra olunub. Gəncədə yaşıllıqlar məhv olur, insanlar əziyyət çəkir. Son 10 ildə Gəncənin ətrafındakı Cavadxan, Məhsədi, Şıxsamanlı, Natavan qəsəbələrində 6000-ə yaxın fərdi yaşayış evləri tikilib. Heç birinin də su kanalizasiya təchizatı yoxdur. Təcili şəkildə bu problemlər öz həllini tapmalıdır. Hazırda Gəncənin su probleminin həlli üçün 30 yeni arteziyan quyusunun qazılmasına ehtiyac olduğu halda bu il cəmi 1 arteziyan quyu qazılması nəzərdə tutulur. Mən hökumətə müraciət edirəm. Cənab baş nazir, Gəncənin su problemini nəzarətə götürün və qısa müddətdə 53 müvafiq qurumlara tapşırıq verin.